Ümid eləyirəm, qardaşıma deməmisən. Bağışla, başqa yolum yox idi. Öz aləminizdə məni tora salmaq istəyirdiniz, hə? Dava dalaşa nə ehtiyac var idi? O qızını yaddan çıxart. Mən ümumiyyətlə onun dediklərinə inanmıram. Bir dəqiqə, bir dəqiqə. Bu sadəcə anlaşılmazlıqdır, inanın mənə. Danışma, hələ sənə sual verməmişəm. Sən onun yaşadığı ünvanı mənə ver, eşitdin? Fərhad ona görə həyatını qurban verdi. Onların səbəbi var idi, sənin səbəbin yoxdur. Əlişiri həbs elətdirdim. Başa düşmədim. Necə yəni?